Salam, xoş gördük hər birinizi, əziz izləyicilər. Bu gün mənim qonağım, müsahibim professor Nurəddin Məmmədlidir. Biz Nurəddin bəyi salamlayırıq. Nurəddin bəy, xoş gördük sizə. Xoş gördük. Əziz izləyicilər, Nurəddin bəylə biz biraz siyasətdən kənar mövzu kimi görünsə də, əslində həm də siyasi, ictimai-siyasi əhəmiyyət daşıyan bir mövzudan danışacaq ki, Azərbaycanda niyə görə müğənnilər, deputatlar, məmurlar alimliyə bu qədər can atır, doğrudan mı olar elmə belə heyrandılar? O səbəbdən bu mövzuya müraciət etdik ki, Nurəddin bəy, dünən müğənni Nasbərinin alim olması barəsində, yəni elmlər müdafiə etməsi barəsində xəbər yayıldı və bu, çox ciddi müzakirə doğruldu sosial şəbəkələrdə. İndi istədik ki, sizlə bu məsələni müzakirə edək. Bir daha xoş gördük Nurəddin bəy və mən dərhal sualına keçmək istəyirəm ki, son illər doğrudan da biz deputatların, ayrı-ayrı incəsənət xadimlərini belə elm ocaqlarından, elm zirvələrindən adların, səslərini işitdik. Və sual bundan ibarətdir ki, bu insanları elmə çəkən nədir və doğrudan mı elm adamı hələ də Azərbaycanda bu qədər populyardır ki, bu insanlar dolayı yolla da olsa gedib bu titulu əldə edirlər? Natiq bəy, bütövlükdə alimlik, elm bütün dünyada və bütün dövrlərdə ən arzu olunan şey olur. Təsəvvür eləyin ki, Məhəmməd Peyğəmbər əleyhissalam ölümünə yaxın göz yaşlarıyla onun müridləri, ətrafındakı yaxın adamlar soruşurlar ki, ya Peyğəmbər, siz iddia edirsiniz ki, bundan sonra Peyğəmbər olmayacaq. Bəs bu mürəkkəb proseslərlə dolu zəngin dünyanı kim idarə edəcək? Məhəmməd Peyğəmbər əleyhissalam deyib ki, alimlər. Yəni, bəşər tarixinin bütün dövründə alimlik ən şərəfli, ən hörmətli, ən yüksək bir məqam kimi qəbul ol. Bugün Azərbaycanda elmə bu cür marağın nə ilə bağlı olduğu sualına cavab verərkən, xüsusi bir məqamı qeyd eləmək istəyirəm ki, bugün dövlət məmurlarının, böyük biznes sahiblərinin, incə sənət adamlarının, deputatların hər şeyi var. Olmayan şey alimlik statusudur. Bunu da almaqla, demək ki, o spektri tam doldurmaq istəyirlər ki, bunlar hər şeyə nail olublar. Və nəticədə nə baş verir? Azərbaycan elmində müstəsna xidmətləri olan rəhmətli Azad Mirzə Canzadə uzun müddət bu kateqoriyadan olan adamların heç birinin alimlik dərəcəsi, elmi adlar almasına imkan vermədi. Nurəddin bəy, üzr istəyirəm, yeri gəlmişkən mən izləyicilərimizə məlumat verim ki, Azərbaycan elminin belə deyək, müstəsna şəxslərindən olan Azad Mirzə Canzadə vaxtı ilə bu Ali Attestasiya Komissiyası deyilən komissiyanın, yəni insanlara alim adı verən komissiyanın rəhbəri olub və səhv eləmirəmsə Nurəddin bəy 7 ilə qədər onunla birgə bu işi görüb, yəni bir yerdə çalışırlar. Buyurun Nurəddin bəy. Bəli, 1992-ci ildə mən Moskvada dissertasiyamı müdafiə edib Bakıya qayıdandan bir qədər sonra Azad müəllim rəhmətli məni Ali Attestasiya Komissiyasına dəvət etdi və çox yüksək etimad göstərildiyini bildirərək onunla orada əməkdaşlıq eləmək təklifində bulundu və mən bu təklifi məmnuniyyətlə qəbul elədim və 7 ilə yaxın orada çox mürəkkəb, çox ziddiyyətli bir dönəmdə Ali Attestasiya Komissiyasının üzvü kimi fəaliyyət göstərir. Bəlkə qeyd elədiyim kimi, həmin dövr hansı cəhətinlə ziddiyyətli idi? Azad Mirzə Canzadə qarşı çox amansız bir kampaniya aparılır. Bu kampaniyanın başlıca məqsədi o idi ki, deputatlara, dövlət məmurlarına və hakimiyyətə yaxın olan bu zümrədən digər insanlara elmi adların verilməsinə qəti surətdə qadağa qoyulmuşdur. Və o zaman bu hücumları dəf eləmək məqsədi ilə mən... Necə qadağa qoyulmuşdur? Yəni, inzibati formada bu, yəni alim də, deputat da təbii ki, istəyər alim olsun, yəni onun hüququ var. Yəni, yəqin ki, süni formada o elmi adı almaqdan gedir söhbət.
Xeyr, süni şəkildə yox, Azərbaycan Prezidenti yanında Ali Attestasiya Komissiyasının elmi adlar, alimlik dərəcəsi vermək üçün xüsusi kriteriyaları var. O kriteriya 17 maddədə ehtiva olunurdu. Bunun üçün uzun müddət elmi fəaliyyətlə məşğul olmaq, çoxlu sayda məqalələr, tezislər çap etmək, xarici elmi jurnallarda müəyyən sayda elmi əsərlərinin çap olunması, sənə müəyyən istinadlar, sırkaların olması və s. kimi müddəalar var. Amma bu kateqoriyadan olan adamların heç biri nə laboratoriya görməmişdi, nə kitabxana. Bunlar necə alim olmaq istəyirdilər? Az çox pul verirdilər istədikləri sahənin alimlərinə. Çox kasıb olan adamlar onlara dissertasiya yazırdı. Papkaya qoyub gətirirdilər ki, Azad Mirzə Canzadə məni professor ilə məndən dosent düzəlt, mən elmlər doktoru olum. Azad Mirzə Canzadə də baxırdı ki, bu adamların bu fəaliyyətinin elmlə heç bir əlaqəsi yoxdur. Və ona görə də bunu dekorativ deklarasiya formasında yox, hüquqi zəmində buna imkan vermir. Hətta məsələ o dövrdə bu ada layiq olan və elmlə məşğul olmayan adamlar var idi ki, bütün elmi ictimaiyyət onların o intellektual alimlik səviyyəsini dəyərləndirirdilər. Amma prinsipləri pozmamaq məqsədi ilə Azad müəllim bunlara da həmin andın verilməsindən imtina edir. O zaman bu kampaniyanın o qızğın vaxtında mən böyük oxucu auditoriyası olan Rezonans qəzetində bir səhifəli müsahibə vermişdim. O müsahibənin iki başlığı var idi. O başlığın biri belə idi. Barrikadanın müxtəlif tərəflərində olsaq da insan olduğumuzu unutmamalı. İkinci bir başlıq çıxartmışlar, Nureddin Məmmədli 2. Bugün Azad Mirzə Canzadəyə qarşı hücum edən iqtidar sahiblərinin məqsədi Bazarkomdan tutmuş hamam müdürünə qədər bütün qohumlarını elmlər doktoru, professor kimi görmək istəyənlər. Yəni, həmin bax o reallıq, mənim orada ifadə elədiyim o fikir bugün Azərbaycan deputatlar hamısı elmlər doktorudur, kafedrə müdürləridir. Nə bilim mən, məsələ mən burada ad çəkmək istəmirəm, çünki vaxtı ilə bu adları çəkirdim. Amma indi bu o qədər kütləvi şəkildə baş verir ki, bunun birini fərqləndirib digərini kölgədə saxlamağı özümə yaraşdırmır. Artıq müğənnilər, biznesmenlər, bax o hamam müdürünlə Bazarkom məsələsi bugün Azərbaycan elminin o bütün o sütunlarını məhv eləyən bir reallığa çevrilir. Və faktiki olaraq ürək ağrısı ilə demək istəyirəm ki, bu rejim hakimiyyətə gələndən bu yana bütün əməlləri və fəaliyyəti ilə Azərbaycan elminə, Azərbaycan alimliyinə düşmən kimi davranır. Təsəvvür edin ki, bir neçə il bundan əvvəl polis sirrantı 600-800 manat pensiya aldığı bir vaxtda alimlər 75-85 manat pensiya. İndi qismən artırıb. Amma bu söhbət davam elətdirmək mümkündürsə, mən çoxlu misallar çəkəm. Məsələn, misalın biri bundan ibarətdir ki... Məsələn, elə burada sual yaranır ki, bax, alimlərin təminatı bu şəkildədirsə, yəni bərbat şəkildə, polis serjantından aşağıdırsa və mən inanmıram ki, elmdə o qədər hörmətli qalıb Azərbaycanda. Belə onun halda bir müğənni, bir deputat, bir məmur niyə görə əlavə özün xərcə salıb, professor olmaq istəsin, nə bilim, alim görünmək istəsin. Bu məntiqi biraz tuta bilmirəm. Sizin bir cavabınız var mı? Bu suala mən faktiki olaraq cavab verdim. Bu adamların hər şeyi var. Bunların öyünə bilmədikləri yeganə sfera, o bütün dünyada şərəf, şan, şöhrət, hörmət, mənası, intellektual görünmək istəyir. İntellektual səviyyəni ifadə edən diplom çatışmazlar. Onlar bunu da almaqla hər şeyə qadir olduqlarını nümayiş edir. Amma burada bir istisna da var, onu da mütləq qeyd eləməyə ehtiyac var. O istisna da ondan ibarətdir ki, müəyyən iş yerləri var ki,
orada yüksək məqama çatmaq üçün elmi adların olması və zəruridir. Və onda bir nəfər elmlər namizədi tapırlar, biraz puldan, paradan verirlər. O bədbəxt də maaşla dolanmaq mümkün deyil, pensiyayla gecəsini gündüzünə qatır. Və mən ürək ağrısından demək istəyirəm ki, hətta son zamanlar onu da yazdırmırlar. Papqanın içinə 15 il, 20 il bundan əvvəl müdafiə olunmuş dissertasiyalar doldururlar, adını dəyişdirirlər, göndərirlər Ailə Attestasiya Komissiyasına və orada alimlik dərəcəsi alırlar. Çünki elə deputatlarımız var ki, bunların instituta daxil olması belə mübahisəlidir. Amma bu adamlar elmlər doktordurlar. Mən elmin bütün o mərhələlərindən keçmiş, bütün bunları öz həyatımda yaşamış bir insan kimi bilirəm ki, alimlik olmaq nə deməkdir? Bu nə qədər əzablı, nə qədər çətin bir işdir? Bu da hər şeydən əvvəl zərin psixoloji cəhətdən bu prosesə hazır olmalısın. Həyatımı ona qurban verməlisən. Bilirsiniz, mən sizə, məsələn, məndən soruşsanız ki, sizcə alimlik nə deməkdir? Onu şərəfləndirən nədir? Mənim cavabım bundan ibarət olar ki, alim o adamdır ki, apardığın əzaplı, əziyyətli tədqiqatlardan sonra bir anda hiss eləyirsən ki, bu məqamda sən dünyanın heç bir adamının bilmədiyi bir həqiqəti bilirsən. Sən nəyisə kəşf eləmişsən, nəyisə tapmışsan və bu an o artıq bəşəriyyətə məlum olur ki, belə bir həqiqət var. Onu heç kim bilmir. Sən məqalə yazacaqsan, kitab yazacaqsan və sənin yazdıqların vasitəsilə başqa adamlar da bunu biləcəklər. Bilirsiniz, bu nə deməkdir? Bu hissi yaşamaq lazımdır alim üçün. Yoxsa deputat kimi otur, orada knopka bas, knopkanı səhv sal, knopkanı yanındakına tapsır, get, öz işinlə, gücünlə məşğul ol, sonra da gəl deyilən mən professoram. Belə professorluq, belə alimlik olmamalıdır. Müradın bəy, mənim yadıma siz xatırlatdınız Azad müəllimin üzərinə o zaman iqtidarın gücünü. O zaman Azad müəllim də bir maraqlı müsahibə vermişdi. Ona soruşmuşdular ki, Azərbaycanda alim olmaq üçün nə tələb olunur? Təxminən belə demişdi ki, bir damcı istedad, bir vedrə hayasızlıq, 10 kilo nadanlıq. Məncə Azad müəllim hələ deyəsən bu günləri görsəydi, məncə daha kəskin ifadələr işlədərdi. Doğrudan da elm adamlarının vəziyyəti belə çətindir və mən sual eləmək istəyirəm ki, Müradın bəy, siz o elm ictimaiyyəti ilə də müəyyən qədər tanışsınız. Orada doğrucu alimlər, həqiqətən canın elmə fəda edən insanlar, bu məsələlərə, belə məsələlərə müqamət göstərmək iqtidarında deyirlər. Yəni, burada ciddi bir siyasi hadisə yoxdur. Tutaq ki, birbaşa hökumətə qarşı müxalifliyidən söz getmir. Amma bir Azərbaycan alimi özünə necə yaraşdıra bilir ki, bir bazar konu deyək və yaxud da bir ucuz sənət sahibi heç nədən gəlir, həm də ondan bir sırada dayanır, bir titr bölüşür. Bir zələ sabit dövründə Azərbaycanda elm bilavasitə hakimiyyətin diktası altında reallaşan bir fəaliyyət sahəsi. Təsəvvür eləyin ki, mərhum Heydər Əliyev bir dəfə akademiklərlə söhbəti zamanı belə bir ifadə işlətdi ki, siz hamınız mənim akademiklərimiz. Bu zaman yalnız rəhmətli Mithət Abbasov dedi ki, mən sizin akademikiniz deyiləm. Mən elmin akademikiyəm, mən həyatımı elm yolunda qoyub akademik olmuşum. Ondan sonra Mithət Abbasov təqiblərə məruz qaldı. Çox böyük əzablar yaşadı. Və bilirsiniz nə təhərdir? Məsələn, mən öz acı həyatımdan sizə deyə bilərəm ki, 20 ilə yaxın mənim fəaliyyət göstərdiyim fiziologiya institutunda bir nəfər adam elmlər doktoru, o dissertasiyası müdafiə eləmək. Mənim dissertasiyam 7 il papqalarda stolların üstündə qaldı. Mən başqa adam olduğuma görə, o klanla əlaqəm olmadığına görə, əksin olara qarşı getdiyimə görə 7 il mənim müdafiəmə imkan vermədi. Axırda bu uzun bir söhbətdir.
Məni Moskvada elə bir sovetə göndərdilər ki, 2 il ərzində 4 Azərbaycanlı ora iş təqdim eləmişdi, 4-ünün də işi ləğv olunmuşdu. Məni ora göndərdilər, ikra, balıq, pul daşıdılar ki, məni orada sındıracaqlar, bundan da problemləri həll olunacaq. Amma mən oradan alqışlarla müdafiə elədim, qısa bir müddətdə təsdiqimi aldım. Yeri gəlmişkən bir şeyi də xüsusi vurgulamaq istəyirəm. Mən Ali Attestasiya Komissiyasında işlədiyim müddətdə yuxarıların təzyiqində 3 dəfə mənim oradan qovulmaq məsələm Ali Attestasiya Komissiyasının rəyasət heyətinin müzakirəsinə təqdim olunmuş. Hər dəfə bu müzakirə olanda Azad Mirzə Canzadənin vicdanı yolu verməmişdi. Demişdi ki, bu məsələ dayandırılır, bu müzakirə olunmur. Mən bunu eşidəndə ciddi narahatçılıq çəkirdim. Getdim otağına, dedim ki, Azad müəllim, sizə böyük təzyiqlər var mənə görə. Mən xahiş eləyirəm, mənə icazə verin, mən gedim. İcazə vermirdi. Onda mən ona dedim ki, sizlə bacarmırlar, amma mənlə bacaracaqlar. Dedim, necə bacaracaq? Dedim ki, mənfi rəy yazdığım birini üzümə qoyacaqlar ki, rədim məndən rüşvət istəyir, mən həbs eləyəcək. Mən artıq bunların probleminə çevrilmişəm. Məsələ, belə bir misal çəkim sizə. Bir nəfər elmi əhəmiyyəti olmayan bir dənə materialı göndərmişdi ki, elmi ad alsın. Məni ona rəyçi kimi təyin eləmişdilər. Mən də götürdüm, bir cümlədən ibarət rəy yazdım. Bir cümlədən ibarət. Bu dünya praktikasında inanmıram ki, hardasa təkrar olunsun. O cümlə belə idi. Filan kəs o, filan kəsin, filan mövzuda doktorluq dissertasiyası kimi təqdim elədiyi materialda elmi əhəmiyyət daşıyan heç nə olmadığına görə Ali Attestasiya Komissiyası mövcud əsasnaməsinə uyğun olaraq rəy formalaşdırmaq mümkün deyil. Vaxt dağılırdı. Azad müəllim məni çağırdı, dedi ki, bəlkə ona bir dənə rəy yazasız, rədd olsun. Çimdə bir qırılma yarandı ki, bunu da mı sındırdılar? Dedim ki, Azad Xəlluc, bu Rusça danışırdı, Azərbaycanda danışanda özünü biraz narahat hiss edirdi. Bu nəylə, bunu necə izah edir? Sonra başa düşdüm ki, bu məni müdafiə eləmək istəyir. Çünki o adamın elmi rəhbəri elə bir adam idi ki, indi rəhmətə gedib adını çəmirəm. Dedi, o səni öldürdə bilər. Axırda dedim ki, əgər mənə görə narahat... Elm yolunda sizi qurban vermək istəyir. Bunu deyəndən sonra bilirsiniz nə dedi? Heç zaman unutmaram, nəhəng kişi idi, qayıtdı, dedi ki, Nurəddin, sən ondan da dəlisən, yer git, nə istəyirsən elə. Gülə-gülə çıxdım, getdim, mən orayı dəyişdirmədim, o iş ləv olun. Yəni, mən onlara çox mani olurdum. Mən heç kimin xaltı orasına imkan vermədiyimə görə, mənə qarşı bir düşmənçəli mövqeyi var idi. Nurəddin bəy, bəlli olduğu kimi Sovet dövründə də müxtəlif sahələrdə olduğu kimi bu elm sahəsində də problemlər var idi. Siz də dediniz. Amma bizim indi müqayisə eləmək imkanımız varmı? Müstəqil Azərbaycanın Milli Elmlər Akademiyasında elmə münasibət, bu elmi yaradıcılıq işi, elmi potensial nə yerdə idi? Sovet Azərbaycanın dərəcəsi. Bu dairələrdən birinin sözü deyil. Müqayisə ən qüsurlu bir vasitədir, amma bundan yaxşısı yoxdur. Bilirsiniz, istənilən... Müqayisələr qüsurludur, bəli, amma bundan yaxşısı yoxdur. Amma Sovet dövrünlə bu dövrü müqayisə eləmək həm mümkün deyil, həm də ədalətsizdir. Təsəvvür edin ki, Sovet dövründə Azərbaycanda elmin ayrı-ayrı sahələri kifayət qədər inkişaf eləmişdir. Vaxtilə bu elmi inkişaf etdirən kontingent bugün Elmlər Akademiyasında demək olar ki, yoxdur. Bunların əksəriyyəti köçüb xaricə gedib. Bugün yüzlərlə mənim tanıdığım və tanımadığım məşhur alimlər Türkiyə universitetlərində professor kimi fəaliyyətdir. Yer gəlmişkən deyim ki, 94-cü ildə məni də israrla dəvət elədilər. Çünki mənim çalışdığım sahə üzrə Türkiyədə bir nəfər belə alim nə yox idi, ümumiyyətlə tədqiqatçı yox idi. Çünki mənim 14 minlik kartotekam var idi. Öz sahəm üzrə bütün ədəbiyyatı orada toplamışdım. Onların içində bir nəfər Türk yox idi. 94-cü ildə məni xüsusi qaydada İstanbula dəvət elədilər. Amma 94-cü ildə mənim partiya mənsubiyyətim var idi. Mən elə bu cür də dedim. Dedim ki, mən müəyyən adamlarla birlikdə
Azərbaycanı xilas eləmək missiyası üzərimə götürmüşəm. Mən fərarilik eləyib bu adamları mübarizənin içində atıb özüm gedə bilmərəm. Gözümün canı odur ki, bu adamların böyük bir hissəsi başqa sahələrə gediblər. Əksəriyyəti elmi tərk eləyiblər. Bir hissəsi qovulublar. Çünki başqa düşüncənin sahibi olduğuna görə bunların iradəsinə tabi olmadıqlar. Mən sizə bir şey deyim. Bunu tam səmimi şəkildə deyirəm. Mən çox böyük məşəqqətlər, əzablar, məhrubiyyətlər yaşamışam. Amma təxminən 2 il bundan əvvəl o vaxtı ilə işlədiyim institutda gedib oradakı mənzərəni görəndə aldığım psixoloji, mənəvi zərbəni bütün həyatım boyu almamış. Təsəvvür edin ki, mən 99-cu ildə qoyub getdiyim cihazlardan başqa heç nə yox. Reaktivlər tükənib, insanlar qocalıblar. Hər otağa bir dənə, iki dənə kompüter atıblar. Müasir olan şey yalnız o kompüterlərdir. Arxasında otur, iqradan zaddan oyna. İnsanlar qocalıblar, tükəniblər. Hesabatları, bu ilin hesabatını gələn ilə köçürürlər, gələn ilkini ondan sonraki dövrə gedirlər. İl maddi heç nə qalmıyor. 5-3 nəfər insan var ki, fədakarcasına bucaq. Bu dəqiqə alimlərin dolana biləni yalnız tələbə hazırlayırlar. Yalnız tələbə hazırlayırlar, ondan aldıqları maaşla dolanırlar. Məsələ, mən yeri gəlmişkən bir nümunəni də sizə deyim. Bu günlərdə, bu yaxınlarda İlham Əliyev sərəncam imzaladı ki, müxtəlif kateqoriyadan olan insanların əmək haqqı artırdığına görə onların pensiyası da artırılsın. Və nə baş verdi, təsəvvür eləyirsiniz? Bu kateqoriya ədliyyə işçiləri, hakimlər, dövlət qulluqçular, bələdiyyə işçiləri, vergi əməkdaşları. Bir sözdən hamı daxil olunub, bircə işləyən, işləməyən alimlərdən. Bu artım alimlərə şamil olunmuyor. Halbuki alimlərin maaşı da son illərdə bir neçə dəfə 10-15% artırılıb. Və onu nəzərə almaq lazımdır ki, mən niyə işləməyən alim deyirəm? Çünki işləyən alimlərin maaşına əlavə olunmur. Çünki onlar onsuz da işindən də maaş alırlar. Yeganə heç 2000-3000 işləməyən alim var ya yoxdur. Onları oradan seçib qoyublar qırağa. Bu Azərbaycan elminə, Azərbaycan alimlərinə verilən qiyməti ən obyektiv şəkildə ifadə edən bir təzahür. Necə ola bilər ki, sən 100 minlərlə adamın pensiyasını artır, 2000 alimi ayır bu qırağa. Bu nə deməkdir? Geri gəlmişkən deyim ki, bu dediyim qayda polislərə və orduya birbaşa şamil olunur. Belə çıxır ki, bu qayda hamıya şamil olunur. Bir dənə alimlər bundan kənarda qalırlar. Belə şey olar. Nuradın bəy, bizim bu gənc yazarlardan Nərmin Kamal bir dəfədir mübaliğə edib, Elmlər Akademiyasının Ölümlər Akademiyası adlanmışdır. Yəni onun ruhsuz mahiyyətinə işarə edərək, yəni yaradcılıq yoxdur, ölümdür. İndi bu Nərmin xanımın bənzətməsini aradan qaldırmaqdan ötürü hökumət də müəyyən təşəbbüslər göstərdi. Mən formal da olsa onları sadalayım ki, məsələn İlham Əliyevin sərəncamı olduğu elmin dirsənməsi ilə bağlı, Ramiz Mehdiyevin yazıcılarsa silsilə yazıları oldu, sonra akademiyada onun müzakirəsi oldu ki, bizim alimlər yaxşı işləmirlər, Elmlər Akademiyası səmərəli fəaliyyət göstərmir. Bəs nəyə görə bu, hətta hökumətin özünün də etiraf etdiyi tənqidlərə baxmayaraq, müəyyən dövlət proqramlarının qəbul edilməsinə baxmayaraq, biz elm sahəsində Azərbaycanda nəzərə çarpacaq, diqqəti cəlb edəcək bir nə canlanma görürük, nə o ölü obrazdan qurtarma görürük. Biləcəyiz, bu sual prinsip itibarilə cavabı özündə olan sualdır. Çünki Azərbaycan reallığına ad çox hiss eləyən, görən bu prosesin içində olan adamlar bilirlər ki, Azərbaycanda bütün sahələr üzrə sərəncamlar, fərmanlar qəbul olunur, küllü miqdarda kapital ayrılır, müşavirələr keçirilir, ayb olsun, tammışsız mı ritorikasından cəzalar verilir.
Amma nə dəyişir? Azərbaycan energetikasına 6 milyard manat pul qoyulub. Təsəvvür edin ki, fransızların bir şirkəti gəldi 90-cı illərin ortalarında, dedi ki, 800 milyon dollar pul verin, Azərbaycan energetikasını yenidən quraq. O pul verilmədi. Amma 6 milyard neft pulunu büdcədən bu sahaya ayırdılar. İclas da keçir. Nə dəyişdi? Azərbaycan enerjisiz qaldı. Başqa kənd təsərrüfatı. Hansı hüquqları yaşamadı? İndi də pambıqçılıqla bağlı cəmaatı bostançılıqdan başqa sahələrdə məhv eləyiblər. Bir gün getmişəm 8-ci kilometr bazarına. Qarpız 70-80 qəpik. Yemiş 1 manat 20 qəpik. Nə alan var, nə satan var. Cəmaatı soğan yenə var, at çox. Cəmaatı qarpızsız, yemişsiz, nə bilim, nəsiz qoyublar ki, zorla məcbur edir, git pambıq. Bu pambıq olmayacaq. Cəmaatı zəhərləyəcək, ondan heç bir fayda. Çünki bu cür işləri bu cür qərarlarla reallaşdırmırlar. Onu reallaşdırmaq üçün mexanizmlər tapırlar mütəxəssislər. Bugün kənd təsərrüfatı nazirliyində demək olar ki, bir nəfər kənd təsərrüfatı elm də onun kimidir. Elmdə 3-4 adam var ki, üsyan qaldırır. Məsələn, fizikanın üstünün bir əməkdaşı var. Özdə elm bilirsiniz nətər? Elm başqa sahələrdən fərqli olaraq hər bir alimin kim olduğunu sübut eləmək çox asandır. Dünyada beynəlxalq qurumlar var. Onlar alimin verimliliyi əmsalını təyin edir. Hansı jurnalda çap olunduğuna, sənə neçə adam istinad elədiyini, həmin adamların səviyyəsinin necə olduğunu çox obyektiv şəkildə deyirlər. Sənin koeffisientin K1-dir. Bu, filan səviyyəyə uyğundur. Səninki K2-dir. Bu adam fizika institutunda indi təəssüf ki, adını yazır ki, mən Azərbaycanda ən yüksək koeffisientə sahib adamım, mənim akademiyanın müxbir üzvü seçmir. Fizik olmayan adamı fizik kimi institutda direktor qoyulur. Bugün bir abırçılıq şəraitində elm necə inkişaf edir? Akademiyanın prezidenti vaxtı ilə hansısa xidmətləri olub Akif Əlizadənin. Bu dəqiqə bu adamın 83 ya 84 yaşı var. Ağır xəstədir. Akademiya sistemi daim intellektual düşüncə, qabiliyyət, axtarış tələbi eləyir. Bilməlisən hansı institutda nələr baş verir. Bilməlisən ki, ayrı-ayrı sahələrdəki innovasiyalar hansı istiqamətə yönəlib, nədən ibarətdir, bunun yaxşı mütəxəssisi kimdir. Yəni, bir öz başnalıq, bir sadəcə olaraq hakimiyyəti təriflər, televizorda otur uzun uzadı, Azərbaycan elminin inkişafından danır, bir cümlə Azərbaycan elmindən deyil, yarım kitaplıq da bunları tərif edir. Elm bundan ibarət olur, ona görə də Azərbaycanda elmin vəziyyəti acınacaqdır. Yeri gəlmişkən, məni tez-tez irad tuturlar ki, sən akademik ola bilərdin, institut direktoru ola bilərdin, elmin haqq buraxdın. Amma mən gecə gündüz Allahıma şükür oxuyuram ki, yaxşı ki buraxdın. Çünki mən xarakterdə adam orada qalsaydı, ömrü verən Allahdır, ya çoxdan ölmüşdüm, ya da dəli olmuşdum. Çünki o şəraitdə alim olmaq mümkün deyildir. Sənə reaktiv lazımdır, yoxdur. Cihaz lazımdır, yoxdur. Mənəvi atmosfera lazımdır ki, sən heç ilmişsinə bir dəvə yaxşı desə, elə sən müxalifət istəndir, hər gün söylə akademiyanın divarlarının arasında. Dəli olmaq olardı. Elə onu bıraxdığıma görə yaşayır. Nürəddin Bey, Allah sizə ömür versin. Mənim yadıma akademiyanın köhnə prezidenti Tərəməz Maksudov yerə saldınız. O vaxt parlament haqqında sözü demişdi. Demişdi ki, ağıllı adam burada dəli olar. Nəyə görəsə, onun şikayəti var. İndi dövrən belə gəldi ki, siz deyirsiniz ki, akademiyada hətta alim dəli olmaq həddinə çatıb. Çox sağ olun, Nürəddin Bey. Minnətdarım sizə, bizim yayıma qoşulduğunuz suallarınızı cavabladınız. Əlavəniz varsa, siz də deyin və izləyicilərimizdən xilasılaşır. Siz də sağ olun, təşəkkür edirəm dəvət üçün, hər halda siyasətçi üçün, qeyri-siyasi sahələrdə söhbət də yəqin ki, cəmiyyət üçün maraqlıdır. Eyni zamanda mənim üçün də maraqlı oldu, çünki ola bilsin ki, mən o qədər də yaxşı siyasətçi deyiləm, amma alimliyimə şübhə eləyənin cəzası çox ağır olar. Şəxsən mən özüm indi də bir alim kimi qəbul edirəm, təşəkkür edirəm ki, köhnə yaralarımızı təzələdim. Çox sağ olun.
Çox sağ olun, əziz izləyicilər. Xatırladım ki, bizim qonağımız Azeri Ali Məclisinin sədri Prof. Nurəddin Məmmədi. Sağ olun, sağ olun.